Salam əziz izləyicilərimiz. Xəzər rayonu Binə qəsəbəsində mərkəzdə gözəl bir evimizin təqdimatındayıq. Evimizin sənədləri hər bir şey qaydasındadır. İpotekaya yararlı kupçalı ev 4 otaqdan ibarətdir. 4 otaq, bir mətbəx, sanitar və sanitар uşağı koridordan ibarətdir. Gördüyünüz kimi əziz izləyicilərimiz, evimizin fasad boyaları çox gözəl, bahalı fasad boyalarıdır, silikonludur. Evimiz 8 daş kürsülüdür. Pilləkən ağla ilə yığılıb əziz izləyicilərimiz. İndi isə daxil olaq evimizin içinə, evin içində sizi tanış eləyək. Əziz izləyicilərimiz, solda yerləşir gözəl bir qonaq otağıdır. Qonaq otağı həqiqətən çox gözəl, yeni dizayna uyğun yığılıb. Pərdələri nə qədər yerindədir. Orada yerləşir bir yataq otağı əziz izləyicilərimiz. Bahalı aboylarla işlənmiş bir evdir. Bu evimizin ikinci yataq otağıdır. Evin ikinci yataq otağı çox gözəl, geniş bir otaqdır. Orada yerləşir evimizin üçüncü yataq otağı əziz izləyicilərimiz. Gördüyünüz kimi hamısı zövqə uyğun yığılmış bir evdir. Orada evimizin sanitar və sanitар qovşağıdır. Sanitar və sanitар qovşağı aksarları hər bir şey qaydasındadır. İndi isə sizi tanış eləyək evimizin gözəl bir mətbəxi ilə. Əziz izləyicilərimiz, gördüyünüz kimi mətbəx çox gözəl, yeni dizayna uyğun yığılıb. Evimizin start qiyməti 115 min manata deyilir. Real alıcıya gözəl bir endirim olacaq. Bu ev kimə maraqlı, buyursun əlaqə saxlasın. Sənədləri hər bir şey qaydasında su azarsıdır.